Höftəvə dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl, əla bir həyət evin təqdim edirəm. Dəyərli izləyicilərimizə qeyd etmək istəyirəm ki, ev Masazır qəsəbəsində marşrut dayanacağına yaxın, çox əla bir ünvanında yerləşir. Gördüyünüz kimi evdə hazırda son təmir ay tamamlanmaq istiqamətidir. Həyətin sahəsi, bax bu formada da həyətinə həyatın həyatın tam olaraq 1 minn avtomobil rahat şəkildə daxil ola bilər. Bax gördüyünüz kimi evin e, məhəlləsi asfalt küçələrdir. Yəni tam yaxınlığında, marşrut dayanacağı və bütün şəraitlərlə mövcuddur. Dəyərlizləyəcəyimiz kimi dedim ki, ev e, hal-hazırda, yəni son təmir tamamlanma işləri gedir. Qiyməti çox sərfəli bir qiymətdir. Diqqətlə izləyin, çünki bu qiymətdə olan evlər satışda çox nadir hallarda qalır. Bax, gördüyünüz kimi burdan yan tərəfinə keçid etmək mümkündür. Alt hissəsinin səzəncisi var. Ümumilikdə 3 otaqlı, invayt olan bu gözəl ev dəyərlizləyəcəyimiz cəmi 45.000 manata satışa çıxarılıb. Bax, burada Belə bir qonaq otağıdır. Gördüyünüz kimi çox səliqəlidir, gözəl bir idi dəyərliz deyəcəyimiz. Və nəzərdə tutmaq istəyirəm ki, ünvan olaraq çox əla bir ünvanda yerləşir. Yaxınlığında bütün şəraitlər mövcuddur. 100 metrində marşrut xətti, marketlər və yaşayışa təkrar olaraq qeyd edirəm ki, zəruri olan bütün obyektlər mövcuddur. Baxın, burada belə bir mətbəx də dəyərliz deyəcəyimiz, gördüyünüz kimi gözəl bir mətbəxi var. Döşəmə set taxta poldur. Baxın belə bir mətbəxdir. Həyətan sayəsində 1 mini avtomobili tam rahat şəkildə daxil ola bilər. Deməli növbəti otağı sizə göstərəcəm. Baxın burada belə bir yataq otağıdır formada. Görürüz ki, divar kağızları çox səliqəli şəkildə vurulub. Döşənməsi taxta poldur. Və baxın burada da belə bir növbəti yataq otağıdır. Dəyərlisiz dediyimiz kimi dedim ki, qiymət çox sərfəlidir. Yəni bu qiymətə yeni evlərində bir otağlı evlər olur, amma bu ev 3 otağlı, həyət evidir və yerləşdiyi ünvanı təkrar olaraq qeyd edirəm ki, çox əla bir yerdədir. 569 nömrəli marşrut dayanacağının düz üzərində, qapısının önünə qədər də asfalt xəttidir. Bax, burada gördüyünüz kimi hamam otağıdır. Səhədləri tam qanuni çıxarış, mülkiyyətdir. Data ilə qeydlər qısa təqdim olunacaq. İzlədiyiniz üçün təşəkkürlər. Dəyərli izləyicilərimiz, kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın ki, satışa çıxan ilk yeni evlərlə birinci olaraq siz tanış olasınız. Dikkatiniz için teşekkürler.